Axşamınız xeyir əziz dostlar, hər birinizi salamlayıram Türkiyənin İstanbul şəhərindən. Hər birinizə minnətdarımı bildirirəm. Sona kimi mənim videolarıma kim baxırsa, like qoyursa, comment qoyursa, hər birinizə minnətdaram. Təşəkkürümü bildirirəm. Burdan Asobo Allah verdi qardaşıma minnətdarımı bildirirəm. Təmənnasız məni həmişə dəstəkləyir. Bilirəm bütün videolarımı da sona kimi izləyir. Çox sağ olsun. Bugün bu videonu ona görə paylaşıram ki, minnətdarımı bildirmək istəyirəm Salitona. Niyə görə? Salitona mən 2 aydan çoxdur krediti ödəyə bilmirəm. Bir il öncə Samsung A71 götürmüşdüm, yaddaşı 128-dən. Hər ayda vaxtı-vaxtında məbləği ödəyirdim. Onlar bilmişdilər ki, mən Ukraynadayam və Ukraynada savaşdan çıxmışam, verə bilməmişdim. Anlayış göstərmişdilər. Dünən maraqlandım ki, nə qədər borcum qalıb. Fikirləşdim, üstə faiz gələr. Əziz dostlar, inanın sizə səmimi deyirəm, bax, həqiqətən. Yəni, oradan mənə bir xeyir gəlmir. 160 manat borcum qalmışdı, dedilər 160 manat. Mən dedim, indi yəqin bir 190-200 olar. Ona görə də, dostlar, mən heç kimi tövsiyə eləmirəm kredit götürməyə nəyəsə. Amma, kredit götürsəniz, amma, tövsiyə eləmirəm kredit götürsəniz, bu mənim fikrimdir. Mən demirəm belə eləyin. Çünki mən həm kontaktdan kredit götürmüşəm, həm Salitondan. Salitonun bu adımı mənim çox ürəyimcə oldu. Yəni, mən düşündüm, ən azından 20 manat faiz gələcək. 2 aydı pul ödəmirəm də. 160 manat dedilər. Dedilər, yox, faiz gəlməyəcək üstə. Yəni, birdən fikirləsər siz oradan mənə hansısa bir faydası var. Mən, yəni, izləyicim 300 nəfərdir. 300 min olsa, 1 milyon olsa, hə, o mənə sponsor eləyir. Yəni, mənə sponsor olsa deyiləmirlər. Tam səmimi, kimlər mənə tanıyırsa, mən necə səmimiyəm, bugün də səmimi kimi deyirəm. Salitondan mən telefon götürmüşdüm 1 il öncə. Həmişə də vaxtı-vaxtında pul ödəmişəm. 2 ay para verəməmişəm, 160 manat ödəməliydim. 1 manat da üstə gəlməyiblər. Buna görə də, yəni, siz əgər Zabrat Saliton dükanından alsanız nəsə, deyin, Süleyman blogger sizdən telefon almışdı bir il öncə. Onun videosuna baxmışıq, onun tövsiyəsindən gəlmişik bura. Onlar onda məni tanıyacaqlar. Belə yox, mənim bir dənə videomu onlar izləyiblər, onlar tanıyacaqlar mənə. İmni Zabrat qəsəbəsindən, Sabunçu rayonu Zabrat qəsəbəsindən, Saliton dükanının orada çalışanlar, yəni mənim kanalımı göstərsəniz tanıyacaqlar. Bir manat da üstə gəlməyiblər. Bax, inanın həqiqətin səmimiyyətimə. Yəni, onlar mənə, ora faizi gələn mənə tanımır. Oradakı satıcılar mənə tanıyır da. Yəni, üstə bir manat da gəlməyiblər. Bir də elə biləsiniz, mən YouTube kanal işlətdiyim üçün ola faizi gəlməyib. Xeyr, yəni, mən minnətdarımı bildirirəm. Bir dəfə kontaktdan mən bir gün geçdirmişdim, üstə 50 qəpik gəlmişdi, yoxsa nə qədər gəlmişdi. Yəni, ən azından 2 ay ödəməmişəm, 30 manat gələ bilərdi da, heç sizə də gəlməyib. Ona görə də yenə tövsiyə edirəm. Nağdı almağınızı məsləhət görəm. Əgər yox, fikriniz ciddidir kredit götürmək, mən kimsə sövq eləmirəm, get kreditlə nəsə götürür. Amma götürürsənsə, yəni kontaktdan götürməkdənsə, bu mənim fikrimdir, mən kontaktı pisləmirəm. Yəni, nə biləm, başqasına get Salitondan götür. Zabratdan nəsə alsan, mənim YouTube kanalımı göstərsən bu videonu. Əmin ol ki, bəlkə də nəsə köməkləri dəyəcək. Hər bizə minnətdaram Salitona, çox-çox minnətdaram Saliton dükanının rəhbərinə, Saliton dükanında çalışan işçilərə və eyni zamanda Saliton dükanı olan Saliton Zabrat qəsəbəsindəki filiala çox minnətdarımı bildirirəm. Təşəkkürümü bildirirəm, çox sağ olsunlar. Mən əgər bir də nə vaxt Azərbaycandan nəsə kreditlə götürsəm, telefon, kompüter, düşünürəm Salitondan götürəcəm. Sağ olun.